daha inci. Nece olabilir? Eğer otursa yakin diğer dene. Size demeyi bilmirsiniz. Her defa ona tapşırırdım ki kızım ihtiyatlı ol. Ama uşmaktı da. Atası tezeliğine rahmete gidip başında o kadar fikirler var ki. Düzü ben bu dakika size teselli verme fikrinde değilim. Ama ne kömek lazımdısa elemeye hazırız. Ama sizden de xahiş edirəm, şikayetçi olmayın. O öyle gençdi, cavandı, geleceğe qabaqdadı. Bax, özünüz de dediniz ki, bacımız yaxşıdır. Mən de evde İnci ilə danışacağım. Yazıb. Yo, başka hiç ne yok da haydan. Birden Elşad gönderer. 100%. Ne istiyorlar onlar menden? Canımı kurtara bilmirəm onlardan. Bircə bunlar çatışmırdılar. Az Gülşen, bu nedir? Sevgilin alıp. Can, yazık. Ne zövksüz diye, güllere bak da. Benim güllerim değil. Sen güllerin değil, onu da elinde niye tutmuşsan? Yalan uyduran da elə uydur ki, hamını inandırasan da hiç inandırıcı değil. Aha. Bu ustan kime səbəş ve yenə, hanı lapatko, koy təpəsindən də. Bu dəqiqə sənin təpəndən qoyacağım o lapatkanı. Oo, çivitok pis oluyor. Bu küllər kimindir? Dediyinə görə xanımın deyilmiş. Uşaqlar, Səbnəni qınamıram, vərdiş eləyib ucu. Nə görsə pisə yozur. Bir dəqiqə, sən sənətimi dəyişdin. Keçdin oldun bunun vəkili. Sənə nə? Dirgə yolda məni sənə nə deyir. Qızlar, nə evizə lazımdır? Şəxsi həyatı da özü bilər də. Açot verməlidir sizə. Sizə bir dəfə dedim ki, mənim deyil. Əl çəkin də. Aslar, ki vermə. Zələr. Hey, gözle tanışalım.
Gülşen. Başa düşmedim. Gülü niye attın? Atılmalıydı, attım. Ben seni yıkarım. Bu ne hareketti az? Canıma azar hareketti, dert hareketti. Sen bana yalan danışırsan. Kim, ben? Ben yalan danışmışam. Aa, sana yalan danıştığım gün benim öldüğüm gündü. Kişmişim. O kişmiş senin boğazında kalsın hele. Görmadığından boşanmıştın da sen. Az, benim nikahım var. Çıkıp red olup gidip de. Anan hiç öyle demir ama. Sen anamı harada görmüşsün? Anam beni gördü. Bey. O şey tanış olmuşsunuz. Hoşun geldi kaynananla. Arabada bakayım. Ben dememiş gizlin seni necə görüb yokluyum. Hiç bilirsen anam bana ne deyir? Ne dedi? Deyir oğlumla gezirsen. Az yaxşı. Dedi gezirsen. Hayda. Şehre çıkmak olmur ki. Bütün şehir bizden danışır. Görürsen. O da elə bilir biz parkta gezirik. Görürsen. Üzünü git yerine koymuşsan. Gör bilmirsen hansı gezmekten danışır. Gezmek de. Ama ben sana inanmıştım. İnanmıştım ki hayatımda ilk defa beni kimse doğrudan sevir. Sarı bülbülüm. Ben seni sevirim. Birinci defende ben olacağım, ahırıncı defende. Az, anama göre narahat olmuyor. Benim anam adam değil ki. Melekti, melek. Ha, yakin sen onu sep başa düşmüşsün. Melekti? Necə istemir ki? Deyir oğlumla ayrıl. Göre yerimeyecek. Murat Bey ise beni bağışlamayacak. Murat benim. Danışmalıyız. Hiç bilmirəm necə deyim. Banuya nəsə olub? Mən sizə demişdim axı, əməliyyatdan sonra problem ola bilər. Başa düşmədim. Açıq danışın, görün nə deyirsiz də. Banunun ümumi vəziyyəti yaxşıdır. Amma... Amma ayaqları tutulub yeriyə bilməyəcək.
Anım bana göre bugüne kaldı. Sen niye ağlayırsan? Ben de eləyə bilmədiklərimə görə ağlayıram. Bana orada pis gündədir ama ben hiç nə eləyə bilmirəm. Yani bana bu kadar çok istiyorsan, ona göre ağlayırsan. Ben sevdiğim kıza göre ağlayırım. Sen Van'ı seversen. Ben tekçe Van'ı sevmirim. Ben Van'ı'ya göre ölerim. Təsəvvür eləyə bilməzdim. Bir gün sən kimisə sevərsən. Həm də gizlə dərsən. İndi mən başa düşürsən. Heç mənim də ağlıma gəlməzdi ki, bir gün kimisi bu kadar severim. Ne olsun severim. Yanına gidebilmirim ki. Ben de gidebilmirim. Murat'la karşılaşabilmirim. Bir sözüme de bakmayacak. Yazık kız. Şimdi ne yiyecek? Nece? İnci. Sen rahat olma. Bağını yakışıdı. Sen özü günahlandırma. Bağlı güçlü kızdı. O bugün sabah buradan çıkacak. Günah sende değil. Her şey Tural'a göre oldu. Eğer onunla dalaşmasaydı Bağlı da yola kaçmazdı. Ben Mert söhbətini Murat'tan gizlettim. Şimdi Bağlı'nın başına gelenleri gizledirəm. Murat bilse beni bağışlamayacak. Ne olur bana kömeyle. Ben Murat'a diyebilmem ben öledim. Ben Murat'ı itirebilmem. İnci. Sakin ol. Özve ol. Narahat olma. Esas o da bağlık. Ayağa kalksın. Ben sana söz veririm. Bak. Sana söz veririm ki her şeyi danışıp elde edeceğim. Yaxşı. Narahat olma. Sen Perviz'in içinden haberi yoktu. Ay, gelmeyeceğim. Şişt şişt seni. Gelmeyeceğim. Kavuşan halde kavuşanı temiz. Sen dedim gitmeyeceksen ben sana geç ayağına. Ata gitmirem ben gidirem. Ay kız geç ayağına. Ben de görmene. Sen o evden niye gittin?
Şişimi söz veririm. Artık size hiçbir hareket edemeyeceğim. Onlar benim uşağımı öldürdüler. Kim öldürdü? Ne danışırsan? Hava hanım öldürdü. Yemeğime derman kattı. Uşağ da ona göre öldü. Aç lafa bak. Aç laflar. Yaxşı. Sen öldün Eşad. Sen öldün bir gayret. Dur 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 gözde. Mənə göre hiç yere gitmek lazım değil. Gitme. Sen gideceksen o gelecek. Bir-birimizə nəsə deyəcəksiniz. Sonra yenə atacaqsan məni o evə. Lazım deyil. Qızım, onlar öz cəzalarını almalıdır, başa düşdün. Sən evin buradır. Şişim sənə söz verirəm. Səni mən bir də o qapıya aparmayacağım. Bunu əvvəl eləmək lazım idi ata. İndi yox. Mən burada canımı qurtarmağa çalışıram. Siz eyni sözləri deyib durursunuz. Deyəsən mən gərək özümü öldürəm. Ancaq onda mənim canım qurtaracaq. Yenə danışma qızım, qurban ol, bizi bağışla. Elə də asan deyil ana bağışlamaq. Qızım elə birinci bizdən başla. Elə bir şey atan anan yoxdur. Heç gözümüzə dəymə. Heç gözümüzə baxma. Biləş ki elə bu evde yaşayırıq. Mən sizi bağışlamayacağım. Fərux, biz kızımıza neler eləmişik? Xalidə. Zaman her şeyi gösterecek. Əsas odur ki, evi gətirib çıxarda bildim. Yaxşı, mən gedim peçi götürürüm. Kömür eşiği peçi düzeldi. Yaxşı, havası yoxdur. Bir stəkan çay düzeldi, qarışıqdır. Havası yoxdur. Bilmiyorum uşaqlar, bunlardan səs çıxmadı. Durun hazırlaşa gedək incin yanına. Bizlə keçirdiyi yaxıncı günlər olacaq da. Bu dəqiqə sənin axırı özüm çıxacaq. Danışığı bil. Uşaqlar, amma Nüsrət düz deyir. Murad müəllim bilsə, incidən əliniz üzün. Mənim fikrimi oğramı. Sənin öz sözün yoxdur. Mən dediyimi demə özlə. Sənin minnətin olsun, sənin sözümü işlədirəm. Buna bir bax. Ümumiyyətlə, mən səni niyə hürdürürəm, hə? Sən zəmən hürdürüm, hə? Bab, bab, hürdürüm mə, hə? Özlə sən anqıranda mən niyə hürməyim ki? Müsrət, sən öləsən. Səni pis vuracam, abir. Nəysə, deyirəm Müsrət, incinin bir-birsə işitsə, heç yaxşı olmayacaq sən üçün. Yaxşıca dərsübü verər. Çatdıran olmasa, çatmaz. Düz deyirəm də, ona nə qədər deyir ki, dərsə gələndə bizi də gətir. Gördün, kəsim balasını axı tutdu onu. Diliniz necə gəlir belə danışırsınız? Yanında olmağa vəzinə, siz də qızı günahlandırırsınız. Sən də elə danışırsan ki, o necə əli gəlibsə, elə bizim də elə dilimiz gəlir. Yazıq deyir uşaqlar, elə deyilmiyir. Mənə heç kim bilmir ki, sabah başda nə gələcək. Məsəl üçün sən Nüsrət. Sabah bir maşın aldın, bilmədin, görmədin, kimisə vurdun, öldürdün. Ha, sən bir də danışsın, səni dağıtacam, ha. Ağıllı ol. Uşaqlar, ikisi də qrup yoldaşımızdır. Arxasınca danışmaq bizə yaraşmaz. Vaxtı gələndə görəcəksiniz ki, İncinin heç bir günahı yoxdur. Banu da yavaş-yavaş düzəlir. Yəqin şikayət eləməzdir. Narahat olmayayım. Banu yaxşılaşsa da, yaxşılaşmasa da özüm baxacağım Banu'ya. Ölməmişəm ki. Başa düşmədim ya. O boyda qardaşı dura-dura, sən niyə baxırsan? Hadi xəstənin yanına yemək, içmək də qırğın qiyamət uşaqsan. Qatıqsan, ey sənin sürət. Hər yerdə öz xeyri bir güdürsən.
Evet, katı da olacak. Özüm ölüm. Ama kebap, ne bileyim şey, bananza, hasta ne inir o? Öz canının halindadır. Narahat olmayayım, Murat Mermin'in özüm danışacağım ben. Ben bunu indiğine kimi necə görməmişim axı. Bəlkə Zəhvurum hal əhval tutun. Qadım əmə, görüşə geysin. İndi beş barmağımla görüşünə gələrdim. Amma barmaqlarıma heyfim gəlir. Hə, nədir? Saçma. Beş barmağım. Buna nə oldu, dey? Nə bilim, Rüstəm. Qız qayıt məlimə axır bulaqlar ancaq belədir. Fikir vermişəm ki, telefon dəlindən yerə düşmür. Uşaqlar, deyirəm bəlkə Turala zəng eləyək. Görək vəziyyət necədir. Zəng elə. Alo. Tural, haradasan, vəziyyət necədir? Nə oldu, brad? Hə? Yuxşa gələk. Tural. Murad müəllim bildi. Tural şikayət elədi. Uşaqlar, bir dəqiqə. İncin heç bir günahı yoxdur. Balın özü... Çıxmamı bağına. Ya, bağlayın da bu söhbəti. Gördünüz? Bu oğlan sizə deyirdi, incinin günahı yoxdur. Bak, bu yaxşı xəbər oldu, Tural. Nə banıya heç nə olmayıb, nə də ikinciyə. Olub. Pis bir şey olub. Nə olub ki, Tural? İndi nə problem var? Banunun ayaqları işləmir. Banu bir də yeriyə bilməyəcək. Bunu, bu nağıl
Bir gün güneş bərk olur. Yerinden kalkmak istemir. Dünyaya karanlık çöker. Heyvanlar, kuşlar, insanlar hamı bir yere yığılıp məsləhətləşib Tovuz quşumu günəşin yanına göndərirlər. Günəş çıxır bəs. Yox, çıxmır. Sonra quşlar, heyvanlar hamısı gedir. Yenə çıxmır. Günəş... Güneş de ben kimi tembel idi deysen. Ama sonra yanına bir adam gelir. Güneşe başa salır ki vaziyet daha pisti. Sen uyanmasan yeryüzü karanlık olar. İnsanlar yukudan durmaz, sevgi olmaz. Güneş insan sözünü yere salmış. İmtihan sualları ilə bağlı xoşa gəlməz hadisəni özünüz də eşitdiniz. Bir də təkrar olmasın deyə hamımız bu işə ciddi yanaşmalıyıq. Lazım gəlsə bir-bir uşaqlarla məşğul olmalıyıq. Narahat olmayın Zakir müəllim. Mən şəxsən məşğul olacağam. Mən sizdən çox xahiş edirəm. Sizin hər biriniz ayrı-ayrılıqda kadrlar yetişdirirsiniz. Hamısının üstünə düşün. Qoyun oxusunlar. Vaxtları bir dəqiqə də olsun boşa getməsin. Boşa düşmədilər, bir də izah eləyin. Narahat olmayın bu barədə Zakir müəllim. Əlimizdən nə gəlirsə eləyəcəyik. Zakir müəllim, kadr yetişdirmək bizim işimizdir. Bir məsələni də deyim. Bizim Murad müəllim nümunəvi müəllimlərimizdəndir. Bacısı sağalana qədər ona dəstək olmalıyıq. O çox yaxşı oğlandı. Hə, çox qəşəng oğlandı. Thank you.
üzr istəyirəm. Əsl evlənmək istədiyim oğlan. Axır ki, ürəyimin sahibini tapdım. Uşaqlığın yadına düşüb, Fərruh. Gülşən üçün almışam. Necədir? İndi başa düşdün ki, qızın hələ böyüməyib. Başa düşdüm ki, bu evdə səni xoşbəxt edə bilmədim. Amma yeni bir ev tikəcəm sənin üçün. Özü də sənin istədiyin kimi. Sən divarları hör, Gülşənlə mən də içərisini bəzəyək. Qızım, bizi bağışla. De ki, atan ölərdi sənə bu evdən çıxartdığı gün. Elə danışma. Hamımız yetəri qədər ölümdən qayıtdıq. Daha ölüm sözünü dilinizə almayın. Mən sizi bağışladım. Sən bir də bu xəstəxanada görməyim. Əl çək qızdır. Dıra. Deyəsən, sən hələ də məni yaxşı tanımamısan. Banu mənimdir. Qaqaş. Sən bəzək düzə aşıq isən, ey. Səndə bu anını bu halda qəbul eləyəcək ürək yoxdur. Onu da bil ki, bu anı bundan sonra yeriyə bilməyəcək. Necə yəni? Banı yeriməyəcək? Nə oldu? Qorxdun? Alın, narahat olma. Mən sən deyiləm, gedim hamıya yayam. Heç kimə deməyəcəm söhbət eşidəndən sonra qaçdığını. Aha! Lav! Banın ayaqları yerməyə bilər. Əlləri tutmaya bilər, gözləri görməyə bilər. Təkcə banını ürəyim mənim bəsimdir. Başa düşdün, Tura? Ava, özü məni öldürtmədi. Sən bütün bunları eləmək üçün
Gerek mənim meydimin üstündən keçəsən. Sen evini yandırdı olduğunu bilirsen ha? Dirsen yat bakalım. Sağlıkta, hastalığında, yaşlılığında, pişkinde, sevdiğin adamın yanında olmazsan. Ben de bağrının yanındayım. Ben senin beytin üstünden keçip bağrına bir yerde olacağım. Atmak diye la. Bu ne diyor lan, ne fikirirsen sen? Hele ben asla kızdan yok zahra almışsın. Ama kız var ki yok da diyor. Ama sen hekim değil ki. Doğrudan ala. Görürsen indi neyini yer. Mahir. Diren belki başka istediği var. Ne gizli gizli açtın lan sen? İstediği olsa bilerdiydi ha. Ama ayak zarafat edilen. Elini ayağını esmesin. Ve danışa ile bil ki bu 20 sevgi yaşayıp. Ama bəx bizde ardandı. Ama senin benden evvel sevmeye yaxşı oldu. Sana bakıp biraz təcrübe yok. Sen öl. Öz aramızda kalsın. Elə həyəcanlıyam elə biləm indi. Hardansa girip gülü başıma vuracaq. Aa, dəlisən. Düşən hardan bilir ki gülü sən göndərmisən. Hava xanım. Az, hava xanım. Hava xanım. Yer Allah bilir hansız qonşuda sülənir. Belə yekələnmisən, anı o ayağıma çağırırsan? Az, Şafaya nə demisən? Şafa kimdir? Güya bilmirsən də Şafa kimdir? Hə, o ev yıxanı deyirsən? Hə, sən nə danışırsan? Mən ona sevirəm, Sən ona demisən, Elşahdan ayrıl. Əcəb eləmişəm, belə yaxşı eləmişəm. Qoymaram o həyatsızla bir gün də görüşəsən. Harada görmüşsən onun həyatsızlığını? Belə evli kişi ilə gəzən, həm həyatsızdır, həm də tərbiyəsiz. Az, mən evli deyiləm, eşitdin? Başa düşdün, mən evli deyiləm. Mən Gülşəndən boşanmışam. Qələtini elə, boşanıb bu. Ayrılacaqsın o qızdan və salam. Az, hava xanım, bəsdir. Dedin Gülşənlə evlən, evləndim. Amma heç vaxt xoşbəxt olmadım. Amma bu dəfə siz deyəndən oturub durmayacağım. Başa düşdün, mən Şafanı sevirəm. Bildin? Oy, dədə. Gəlmisən? Salam. Necəsən, mənim? Çox sağ ol, həkim. Deyim, heç yerim ağrımır. Amma... Ayaqlarımı hiss eləmirəm nəsə. Qardaşın sənə bir söz deməyib. Nə qardaşım, nə... Nə deməliydi ki mənə? Banu, sən artıq yeriyə bilməyəcəksən. Murat,
danışmalıyıq. Sonra danışarım. Mən indi danışmaq istəyirəm. Səbəbini bilmək istəyirəm. Niyə bir söz demirsən? Mən bilmədim. Sən bilmədən hər şeyi alt üst elədin. Hansın deyim? Qulaq asa bilərsən dediklər mə. Thank you.